anne. Ah çocuk ağlama. Şehri de canlarınla ağır cacınını, ağır cacıp ağlama şahit anası. Dizlerin üstüne eğip belini, senler de çalama şahit anası. Bağır sancal diye çıkır o ise, kuzu tartığı çalana düşer. Karalı canlını yiyiz ölse, dünyanı ağlama şahit anası. Şimşəklərdədir. Qarabağda əsən küləklərdədir. Həsrəti, ümidi ürəklərdədir. Çox matəm saxlama şəhid anası. Nə yazım, nə deyim, qələmim donur. İlhamın dünyası odlanır yanır. Sənin dözümünə yağılar sınır. Qara şal bağlama şəhid anası. Bu gün şəhadədə işləmişəm mən. Təki bölünməsin qoyana vədən. Ruhum sizinlədir, çözübdür bədən. Qoymadım düşməni girsin yurduma. Fəxr elə oğlunla ağlama ana. Şəhidlik ən uca zirvədir inan. Bunu təsdiq edib müqəddəs Quran. Mənə mayət satma zirvədə duran. Cənnəti bəxş edib Rəbbim quluna. Fəxr elə oğlunla ağlama ana. Xalqıma son sözüm budur nəhayət. Aləm və torpağım sizə əmanət. Tanırım şəhidinə veribdir qiymət. Üzü ac edirəm mən huzuruna. Fəxr elə oğlumla ağlama ana. Qopar bayır şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mən. Adım tarixlərə yazdı şəhidlər. Bir daha ağlama şəhid anası, dökmə yanağından göz yaşlarını, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir, susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir, ona yaz saxlama şəhid anası. Sevginin şəhidin yaşına bağla, ümidini Kəbənin daşına bağla, üç rəngli bayrağı başına bağla. Sən qara bağlama şəhid anası.